Bir əsrə yaxındır sürdüyü ömür. Başımızın tacıdır Flora xanım. Sənəti nədirsə, özü də o cür. Əsl tanrıçadır Flora xanım. Səsiylə bəzəyib neçə filmləri, ceyranı aratmaz qara gözləri, silinsə yüzlərlə sənət izləri, yenə qalıcıdır Flora xanım. Səsində bulağın axıcılığı, qüsursuz nitqinə heyrandı xalqı. Dilində Qarabağ naləsi, ahı, buruq bir sancıdır Flora xanım. Satılmaz dövlətə, satılmaz pula, dərdi el dərdidir çəkər əvvəla. Vətən üçün çırpınan hər bir oğula anadır, bacıdır Flora xanım. Qanında türkçülük qanı dövrədir. Sənətin ən uca zirvəsindədir. Elçi bəy getdiyi yollardan gedir. Alını açıqdır Flora xanım. Təəssüf olsun ki, bugün hər duran yerindən daş atır qara bak qara. Səni məhv etməyə planlar quran dırnağının ucudur Flora xanım. Sənin bu vətən üçün etdiklərinin solçular etməyib dörddə birini, qoyasan satsınlar bir-birini, hamısı qaraçıdır Flora xanım. Sən çəkən cəzanı çəksəydi bunlar, deyərdi Allahdır yerdə iqtidar. Baş qoşma heç kimə oxu, sənətkar, səsinə el acdır Flora xanım. Yaxşı ki bunların içində biraz yaxşılar var deyir bəyaza bəyaz. Topuğuna daş deyə yaxşılar qoymaz. Şair də burdadır, təki sən dey yaz. Dilim də acıdır Flora xanım. Başımızın tacıdır Flora xanım.